İnşallah birinci korpusa dəydik. İndicə də ikinci korpusa çıxdı qardaşlarımızın bayramı təbrik elə. Let's go, nə tədir? Let's go! Let's go. Go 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 go. Assalamu alaikum kardeşler, her birinizi salamlayıram ilk öncə. Və bildiyimiz kimi Ramazan ayıdı, Ramazan ayını bitirdi, bu bərəkət ayı bitirdi. Bu Ramazan bayramı münasibəti ilə həm sizi, həm xalqımızı ürəkdən təbrik edirəm. Allah bizi, necə deyirlər, bağışlanaraq çıxan qullarından etsin, bizə rəhmət etsin, hər birimizə yarab. İndi fürsətdən istifadə edib dedik ki, bir qardaşlara həm bayramınızı təbrik edirəm, eyni zamanda da bildiyimiz bir Allahın kitabından, Muhammed s.ə.v-in hədislərindən müəyyən qədər bir xatırlatmalar eləyək. İnşallah bu xatırlatmalar, bu nəsiyyət ilk öncə özümüzə, sonra da sizə aiddir, qardaşlar. Demək, bizə, əlhamdülillah, subhanahu taala uca Rəbbimiz bizi yaratdı və Əz-Zariyyət surəsinin 56-cı ayəsində bildirdi ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları məni təkliyərək ibadət etmələri üçün yaratdı. Allah həmd olsun, bizə məlum oldu ki, bu dünyaya gəliş qayəmiz, səbəbimiz, Allahın bizi yaratma səbəbi bizə mükəlləf elib ibadətlə. Və ona təkliyərək. Demək, Muhammed sallallahu aleyhi ve sellem bir hədisində buyurur ki, Allahın qulları üzərində olan haqqı olduğu kimi, qulların da Allah üzərində olan haqqları var. Demək, əziz qardaşlar, sual verilər ki, ya Rasulallah, nədir Allahın qulları üzərində olan haqqı və yaxud qulların Allah üzərində olan haqqı? Deyir ki, Allahın qullar üzərində olan haqqı odur ki, qullar ona şərik qoşmadan Allaha ibadət etsin. İbadət deyəndə, əlhamdülillah, bildiyiniz kimi ibadət tək namaz deyil. İbadət deyiləndə bəzən insanlar elə başa düşür ki, namaz. Xeyr, ibadət, namaz ibadətin bir növüdür. Həmçinin ən böyük ibadətlərdəndir ki, valideynə xidmət, valideyn qayğısı. Bunlar hamısı indi geniş danışarıq inşallah ibadət barədə də. Yəni, qısa olaraq, Allahın qulları üzərində olan haqqı odur ki, qullar Allaha şərik qoşmadan ibadətlərin arasında. Misal üçün, kiməsə sədəqə verirsə, göstəriş niyyəti ilə olmasın. Hər hansısa bir misal üçün, anonim qardaşına bir tövsiyə verirsə, qəlbinin rahatlanması üçün nəsiyyət edirsə, bu Allah rızası üçün olmalıdır. Yəni, proqramda da olduğu kimi xidmət. Əlhamdülillah, yəni şərik qoşmadan Allaha ibadət və qulların Allahın üzərində olan haqqı nədir deyirlər, ya Rasulullah. Deyir ki, qulların Allah üzərində olan haqqı odur ki, əgər qul Allaha şərik qoşmadan dünyadan köçərsə, Allahın üzərində olan haqqı odur ki, o qulun cəhənnəm əzabından qorusun, əzab verməsin və cənnətinə salsın. Demək, sırayla gəlir Allahın haqqları, ondan sonra gəlir Muhammed sallallahu aleyhi ve sellemin haqqları. Necə ki, Muhammed sallallahu aleyhi ve sellemin haqqları da odur ki, onun bizə öyrətdiyi kimi ibadətləri, namazımızı da, orucumuzu da, ailədə, misal üçün, valideynlərin haqqı olsun, övladların haqqı olsun, həyat yoldaşının haqqı olsun, ümumiyyətlə qonşunun haqqı olsun, Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellemin öyrətdiyi kimi yaşamalıyıq. O ibadətləri Allah Rasulünün öyrətdiyi kimi eləməliyik. Sonra, əziz qardaşlar, gəlir valideyn haqları. Çox mühüm haqlardandır ki, Uca Rəbbimiz öz kitabında həmişə vurğuladığı odur ki,
Allah'a ibadet edin, valideynlere itaat edin. Ve başka bir ayette buyurur ki, Uca Rabbimiz, valideyne uf belə demeyin. Uf hansı halda deyilir? Baxın, aziz kardeşim, hamınız ve bütün kardeşlerin hayatında çok güman ki, olub belə bir şeyler. Valideyn harasa deyəndə ki, get bu işe, bəzən adam gedir, ama gedəndə də uf eləyir. Bax, bunu Uca Rabbimiz qadağan edir. Qadağan edir ki, yəni, uf belə demək olmaz. Bir fikirləşin, bəs bu halda uf olmazsa, bəs valideyni göz yaşlı saxlamaq necə? Bəs valideyni yaxşıya yaxşıya öldürmək necə? Düz deyir, Allaha həmd olsun ki, bugünləri siz seçilmişlərdənsiniz. Allah sizi seçib, bugünləri sizin valideynlərinizin əlhəmdülillah ki, gözlərinin yaşı quruyub. O halda deyirlər, yəni siz Allahın rəhmətindəsiniz. Amma neçə böyük sayda bu dəqiqə elə Azərbaycanda götürək ki, istifadəçi qardaşlar var ki, istər narkomaniyadan olsun, istər iqramaniyadan olsun, istər alkoqalizmdən olsun, hər gün mənim özüm tək-tək ağlamadığım günlər olur. Öz halıma yox, hansısa bir ana zəng eləyir, ay olur, bax vəziyyətim budur. Gətirə də bilmirəm, belədir, belədir, bir kömək eləyim sizə. Təsəvvür edin nə qədər göz yaşlı analar var. Allah o qardaşlara da qapılar açsın hər birinə ki, gəlsinlər, müalicə olsunlar. Elhamdülillah, yəni Uca Rəbbimiz valideyn haqqları barədə çox geniş elhamdülillah bizə tövsiyələr verir. Həmçinin Muhammed sallallahu əleyhi və səlləm. Demə Muhammed sallallahu əleyhi və səlləmin sahabələrindən biri anası dünyasını dəyişəndə ağlayır. Dəhşətdə ağlayır haykırır. Deyirlər ki, bəs axı Allah Rəsulu sallallahu əleyhi və səlləm belə ağlamağı qadağan eləmişdi. Deyir, mən anamın öldüyü üçün ağlamıram. Cənnətin qapısının biri bağlandı mənim üçün. Necə ki, bir hədisində Allah Rəsulu Muhammed sallallahu əleyhi və səlləm bildirir ki, cənnət anaların ayaqları altındadır. Cənnət anaların ayaqları altındadır. Yəni sağ ikən başqa bir hədisində Muhammed sallallahu əleyhi və səlləm buyurur ki, valideynləri həyatda ikən cənnətin qazanmayanın üzü yerlə sürtülsün. Təsəvvür edirsiniz, yəni sahabə də ona görə ağlayırdı ki, Muhammed sallallahu əleyhi və səlləmin tələbəsi idi. Bu ayələri, hədisləri bilirdi ki, yəni valideyni itirdi, ən çox ağladığı nədir? Cənnətin bir qapısı bağlandı mənim üçün. Yəni xidmət eləyərdim, sözünə baxardım, qayğısına qalardım və cənnətimi qazanardım. İndi Allah'a həmdlər şükürlər olsun ki, yenə də deyirəm, Allah sizləri seçib, artıq sizin valideynləriniz göz yaşlı deyil. Sonra valideynlərin haqlarından sonra gəlir əziz qardaşlarım, ailə haqları. İndi burada subay qardaşlarımız da var, evli olan qardaşlarımız da var. Allah subaylara xeyirli ailə nəsib eləsin, ya Rabbim. Evli olan qardaşlarımıza da tövsiyələr nədir əziz qardaşlarım? Baxın, Allah Quranda deyir ki, hər birimiz qiyamət günü tərcümətsiz Allah hər birimizdən bir-bir sorğu-sual edəcək. Bir-bir. Necə ki, elhamdülillah hədisində Muhammed sallallahu əleyhi və səlləm buyurur ki, dövlət başçısı onun dövlətində yaşayan hər bir fərddən məsuldur, soruşulacaq qiyamət günü. Necə ki, çoban öz qoyunundan, insanlar o çobana qoyunun əmanət elədi, necə qorudu, canavara yedizirdi yoxsa yox? Bax, çoban öz qoyunundan soruşulacaq. Həmçin ailə başçısı da öz ailəsindən soruşulacaq. Biz öz haqq hesabımızı verəndən sonra Rəbbimizə bir-bir həyat yoldaşlarımız haqqında soruşulacaq. Övladlarımız haqqında soruşulacaq bir-bir. Nə qədər ki, o ailəyə başçılıq elədi, ailədə olduq. Yəni, onların rəhbəriyidir, biz onlar haqqında sorumluyuq. Yəni, Muhammed s.ə.v. bildirir valideyn haqları, övladlarla həyat yoldaşına necə davranmaq lazımdır. Allah bizi bütün haqlarımızı ödəməyə asanlaşdırsın hər birimizin yarab. İnşallah Mansur müəllimə də indi dərslər keçirdi. Siz Allah Subhanahu taala sizi seçib qardaşlar. Mərkəzlər çoxdur. Azərbaycanda görə nəyi də mərkəzi var. Həm sizi seçib istifadəçilərin içindən gətirib bu gün sağalma yolundasınız. Həm seçib istiqamət deyirik qurtuluş reabilitasiya mərkəzi. İndi bilənlər bilir qardaşlar. Bax qurtuluş reabilitasiya mərkəzi başqa mərkəzlərdən fərqlidir. Sağalma faizimiz də yüksəkdir. Bu elə belə yerə deyil. Elhamdülillah həm Allah Subhanahu taala bizə gözəl bir mütəxəssis verir. 3 dənə təhsil olan bir qalır və iman əhli. Necə ki, bu Mansur müəllim başqa mərkəzlərdə ibadət eləməyə qoymurlar. Bizim Vüqar qardaşımız vardı, başqa bir yerdə sağalmışdı. Deyirdi ki, mən namaz qılanda biraz qrupa gəzəndə mənə pasiyasla verirlər. Amma elhamdülillah görürsünüz indi burada Allah eləyib ki, rəhbərlik də İdarə heyəti, hamısı ibadət edən qardaşlardır deyə proqramın içində namazın vaxtında salmışıq. Və görürsünüz, Mansur müəllimi də gətirmişik, bax belə sizə daimi, indi mən elmi savadım şəriət tərəfində o qədər böyük deyil Mansur müəllim kimi. Yəqin ki, Mansur müəllim həftədə 3 dəfə gəlir, bax sizə o leksiyanı da verir. Bu, başqa mərkəzdə yoxdur belə şey. Allah eləb ki, sizə xeyir üstə xeyir verir. Həm sağalma, həm hidayət yolu var burada, Allaha həmd olsun. Yəni bu fürsətdən istifadə eləyin əziz qardaşlarım. Yenə tərtib sırayla gəlir, yenə ailənin haqqından sonra Muhammed sallallahu əleyhi və səlləm qonşu haqqında danışır. Deyir ki, Cəbrail əleyhissalam qonşu haqqında mənə o qədər nəsihətlər etdi ki, hətta qonşum elə bilirdim ki, mənim varisim olacaq. Bilirsiniz də varis insanın öləndən sonra ailə üzvləri onun varisi olur. Yəni malını bölürlər varis.
Yani deyir ki, o kadar qonşu haqqımı mənə tövsiyələr verir ki, düşünürdüm ki, qonşularım da mənim varislərim olacaq. Yani başqa bir hədisində Allah Rasulü Muhammed s.a.v. buyurur ki, qonşusu ac olduğu halda tox yatan bizdən deyildi. Necə görürsünüz, yəni qonşunun haqqı var üzərimizdə. Başqa bir hədisində buyurur ki, qohumluq əlaqələri. Qohumluq əlaqələrin sıxlaşdıran, gücləndirən Allah ömrünə bərəkət verər, ömrün uzadar, malın bərəkətləndirər. Başqa bir hədisində Muhammed s.a.v. buyurur ki, müsəlman o kəsdir ki, başqa müsəlmanlar onun dilindən və əlindən əmin olsunlar. Allah bizi o kəslərdə eləsin ya. Amin ya. Yəni bu formada necə ki, elhamdülillah Muhammed s.a.v. hətta peyğəmbərlik veriləndə öz ailəsindən başladı, yaxın qonşu, qohumlar və bu şəkildə ətrafındakı insanlara xeyir verən bir insan oldu. Allah'a həmd olsun, biz də Allah Rəsulü Muhammed s.a.v.in yolunu gedən hər bir fərd kimi biz də çalışmalıyıq ki, hər bir addımımızda istər ailədə valideynlərlə davranışda, övladlarla həyat yoldaşı ilə qonşu ilə, qohumla, bütün davranışlarımızda örnək, nümunə Muhammed s.a.v.-i götürməliyik ki, hətta davranışımız doğru olsun, bərəkətli olsun. Allah'a həmdlər şükürlər olsun ki, yenə Allahın rəhmətindəyik, nə qədər ki həyatda yaşayırıq, nə qədər ki hələ buradasız, Mansur müəllimin də elmindən faydalanın, sonra çıxanda o şeyi tətbiq edin öz həyat yolunuzda. Çünki həyatdır, buradan çıxandan sonra sağlıq, hər şey əladır, çölde bizi, belə deyək də, villalar, evlər, maş, belə şeylər gözləmir. Çətinlik də olacaq, asanlıq da olacaq. Yəni, özünüzü o şeylərə hazırlayın həmişə. İnsanlarla xoş o kəsini anlar ki, mən həmişə qardaşlara bir ətrafımdakı hər bir qardaşa bacardığım qədər tövsiyəm bu olur ki, birinci bu özümə aiddir, özüm çalışam, heyl olun. Ki, hansı toplumda olursunuz olun, çalışın ətrafınızdakılara xeyriniz dəysin. Əgər xeyir verməyə bacarmışsınızsa, çalışın zərər vurmayın. Yəni, bunun özü də bir xeyir. Amma nə xoş o adamın halına ki, ətrafındakı insanlar üçün xeyirli insan ola. Bir dənə də hədislə, mən söhbətimi yekunlaşdırım, inşallah mən Məhsə Məlumə biraz tövsiyələr verəm, faydalanarıq Allahın izniyle. Demək, sahabələr bir gün Muhammed s.ə.v.lə oturmuşdu, bir dənə cənazə gətirirlər. Qalxırlar ayağa, Allah Rəsul Muhammed s.ə.v. soruşur, kim idi? Bu dedilər, filan kəsdir ya Rasulallah, filan kəs. Başlayıb onun haqqında onu tanıyan insanlar xoş sözlər deyir, tərifləyirlər. Muhammed s.ə.v. deyir ki, vacib oldu. Təzdən biraz keçir müddət, yenə də bir cənazə gəlir, yenə də qalxırlar ayağa, kim idi, soruşurlar, maraqlanır və filan kəsdir deyirlər. Yenə də onu tanıyan insanlar başlayır onun haqqında pis fikirlər söylürlər ki, mərdimazar insan idi, yəni insanlara zərər vuran insan idi və eləcə Muhammed s.ə.v. deyir ki, vacib oldu. Eyni söz deyir. Deyilər, ya Rasulallah, tərifləyik də vacib oldu dediniz. Pislədik də vacib oldu. Nə idi bu vacib olan? Ey Allahın Rasulü. Muhammed s.ə.v. deyir ki, siz Allahın yer üzərindəki şahidlərisiniz. Onu təriflədiniz, cənnət ona vacib oldu. Və o pislədiyiniz üçün də cəhənnəm vacib oldu. Çünki o pis insan idi. Siz Allahın yer üzərindəki şahidlərisiniz. Allahdan diləyirəm ki, qardaşlar, ayıqlığınız daimi olsun. Necə ki, ailənin, valideynlərin gözünü yaşını qurutmuşsunuz, bu daimi olsun. Həmişə sizin, belə deyək də, xeyirli şeylərinizi, xoşbəxtliklərinizi görüb onlar da sevinsin, ya Rab. Yəni, uzar Rəbbimdən diləyirəm ki, bizi burada qurtuluşda cəm elədiyi kimi Firdos cənnətində də cəm eləsin, ya Rab. Uzar Rəbbimdən diləyirəm ki, qardaşlar, bax, ailənizlə bir yerdə hamınızı Firdos cənnətinin sakinləri eləsin, ya Rab. Allahım əmin. İnşallah Məhəmməd Səmənimdə tövsiyələrinə qulaq asaq Allahın izinə faydalanır. Qardaşlar, çox danışmaq istəmirəm. Bir alkoqolik, bir iqraman, bir narkoman bugünkü gündə öz asıllığına yox deyə bilirsə, böyük bir mövzudur. Və həqiqətən mən reabilitasiya mərkəzini bitirəndən sonra analiz eləmişəm öz həyatımı, mən necə reabilitasiya mərkəzinə düşdüm. Analiz elədim ki, kimlə tanış oldum, necə qrupa getdim, oradan insanı gördüm, insan mənə təklif elədi və s. Yəni ki, bu böyük bir möcüzə olub ki, mən reabilitasiya mərkəzinə düşdüm. Böyük bir möcüzə. Yəni ki, hər bir sağalan asıllı insana bir 100 min istifadəçi var. 100 min orada bugünkü gündə istifadə edir, amma bir nəfər burada sağalır. Yəni həqiqətən Allah Subhanahu taala istəyir və sizin üçün qapı açıb ki, siz sağalarsınız. Və indi statistika olaraq deyirlər, sağalmaq faizi 3%-dən 5%-ə qədərdir. Və biz o statistikanı dəyişdirə bilərik. O bizim əlimizdədir. O bizdən asıllıdır. O priqavor deyir ki, mən istifadə eləmişəm, oyun oynamışam, içki içmişəm, yoxsa hansı bir narkotik istifadə elədim, sonra mən ömrün axıra kimi onu istifadə eləməliyim. O boş söhbət. O bizdən asıllıdır. Allah Subhanahu taala bizə yol açdı. Hansı yolla gedəcəyik? O bizim seçimimizdir. Allah Subhanahu taala Quranda deyib ki, mən cinləri və insanları yalnız mənə ibadət üçün yaradım. Amma yenə də bizə seçim verdi, ibadət eləmək, eləməmək. Narkotik, qumar, içki nədir ki, o seçim bizim əlimizdən alır? Və hansı yolla gedəcəksiniz? Allahın yolu ilə, sağalmaq yolu ilə, yaşamaq yolu ilə,
yoxsa asıllıq sizin təklif olan yolunla? İstifadə, oyun, içki. O sizdən asılıdır. Çox sağ olun, minnətdaram qardaşlar.